Hamı maşallah olsun, cərgə ilə gedir, şükürlər. Mədəniyyət gözəl şeydir. Demişdim də, acca qalmışdı onu deyəm. Hə, heç nə qaqaş. Çox sağ ol. Allah razı olsun. Minnətdaram. Bir video çəkmək istəyirdim ki, şükürlər olsun, millətimiz cərgə ilə getməyi bilir. Şükürlər olsun, ara məsafəsi olanda soxan yoxdur. Allah səndən razı olsun. Çox sağ ol. Düz videomun ortasına girdin ha. Yəni başqa yerə yox, birbaşa ortasına girdin. Halaldır. Sonra deyirlər ki, niyə metrə-metrə sürürsən? Ay qardaş, girməyin də ara məsafəsinə. Nə olar, gərək iminli onun kulşiterinə diriyim, nömrəm nömrəsi ilə öpüşsün. Olmaz ki, buna bax. Vallah belə olmur, hə. Billah belə olmur, hə. Orada parkovka yeri deyil, kişi. Allaha and olsun, millətimin gözəl tərəfləri var. Həqiqətən gözəl tərəfləri var. Yəni çalışdığım qədər bu tərəfləri göstərməyə çalışıram. Çalışdığım qədər, əlimdən gəldiyi qədər istəyirəm ki, daş düşsün mənim başıma. Heç nə. Millətimin gözəl tərəfləri var. Koram, görmürəm onu. Getdinmi? Hə, əla.